Salam gözəl Azərbaycan. Bu günləri doğrudan da çox sevindirici günlərdən biridir. Neçə illər gözlədiyimiz erməni dığalarının şərəfsizliyi nəticəsində 20% alınan torpaqlarımızdan ən böyük rayonlarımızdan biri olan Cəbrayıl rayonunu bu günləri doğrudan da düşmən işğalından azad etdik. Çox sevindirici bir haldır. Mən bütün həmin indiki Qarabağ döyüşlərində vuruşan qardaşlarımızı, ballarımızı, hamısını bir daha təbrik edirəm. Allah onları sağ salamat döyüşdə bütün 20% işğalda olan torpağımızı alıb geri qayıtmalarını sağ salamat arzulayıram. Şəhidlərimizə bir daha onların analarının əlindən öpürəm və bir daha torpaqlara nurla dolsun. Yəqin ki, onların yeri hamısı cənnətdir, bunu demək artıqdır. Ən əsas məsələ mən bugünkü videonu bizim 41-45-də Azərbaycanlı generalımız doğrudan da döyüşə öz canını fəda verdi. Bir də ki, ikinci bu bizim vətənimizin, torpağımızın uğrunda Polad Həşimov. Onun arzusu var idi ki, Allah ona qəni-qəni rəhmət eləsin. O doğrudan da bizim əsl qəhrəmanımızdır, milli qəhrəmanımızdır. İkinci general-mayorumuz Polad Həşimov oldu ki, bu Qarabağ döyüşlərində canını fəda verdi. Mən bugünkü günə kimi müharibədə şəhid olan bütün şəhid analarının qabağında baş əyirəm və onların əllərindən öpürəm ki, doğrudan da bizim torpağa belə övladlar gətiriblər. Və o gün olsun ki, biz Polad Həşimovun, bizim soldatlar, bizim bugünkü gün ön cəbhədə vuruşan qardaşlarımız, əmilərimiz, bütün ön cəbhədə olanlar da o gün olsun Polad Həşimovun hikayə tamam olur. İntiqamını bütün ermənilərdən alasınız. Mən bu günləri prezidentin köməkçisi, səhv eləmirəmsə, bu günləri mətbuat konferansı keçəndə bir şey eşitdim oradan. Deyir ki, bu şərəfsiz paşıyan bir kişinin kağıdı yanla qutarsın, o şey aydındır da. Deməli, təzə ataka keçib də. İki dənə bomba atıb raket Gəncəyə, bir Mingəçeyrə, iki dənə də Xızıya, Abşerona. Bizim Azərbaycan xalqı, doğrudan da mərddir. O, elə atdığı bombalardan bizimkilər talaşa düşən dönlə. Mən bəyəniz etdim ki, mərddirlər. Amma Gəncəllər də vuruşandılar. Xızı da mənim ata vətənimdə dağlılardır. Bir şey deyəcəm buradan Paşiyana, yəqin ki, bütün bu YouTube-a erməni xakirləri hamı qulaqsa, Paşiyan, necə Cəbiş müəllimdə deyir, Nataşa Makinona deyir, ay, gəl çıxar o bombanı maşeyla tutar, boçqaya satar. Sən Xızını və Gəncəlləri, nəinki Xızını, nəinki Gəncəlləri heç bir Azərbaycan bölgəsinə atdığın bir-iki dən bomba ilə təlaşa sala bilməyəcəksən. Bilginən ki, bizim ordumuz, sənin bir atdığın bombaya yüzlərlə bomba ilə darmadağın eləyər. Bəs de kişi kimi vuruş ki ilə camaata durub yaşayış məntiqələrinə bomba atırsan. Düzdür, sizlərdə kişi ermənilərin vaxşı tarixi boyu kişi olmayıb. Siz həmişə asıdatqa millət olmuşsunuz. İstəyir post-sovet dövründə əskəri vaxtında elə istəyir indi də. Sənin başın içində öl bizim camaatın içində təxribat yaratmaq. İnşallah. Yəqin ki, yenə deyim, erməni xakirləri bütün YouTube-da gedən bugünkü gün Qarabağ barəsində çəkilən videoları izləyirlər. İnşallah biz Polad Həşimovlarımızın hayfını bütün Ermənistandan alasaq. Mən buna əminəm. Mən yenə bir daha deyirəm. Mənim ata yurdumdur Xuzi. Ora iki dənə bomba atmışsan. Biz o bombanı maşeyinə tutub boçkaya salanlarına dağlı xalqı qorxağı döyür. Və eləcə də Azərbaycanın hər bir torpağına, hər bir bölgəsinə qurban olum, bizim Azərbaycan milləti atdığımız bir-iki dənə bombadan qorxuya düşən deyirlər. Və sonda ən əsas məsələ ona toxunmaq istəyirəm. Bəli, İlham Əliyev, sağ ol. Doğrudan necə əlvi yumruğu vurdun. Mən bu günləri sizin çıxışıza da qulaq astım ki, necə dedin o Paşiyana səni dizin-dizin, kulturunu dizin-dizin süründürəcəm, sənə halaldır. Bir dənə bana deyirəm, çox sağ ol. Sağ olsun bizim Azərbaycan ordumuz, sağ olsun bizim Türk qardaşlarımız və sağ olsun bugünkü gün döyüş bölgəsində görüşən Azərbaycanlı balaları ki,
Onlar doğrudan da ne zərbi yumruğa vurdu, ne son vaxt, son aylarda zərbi yumruğa vurdu xalqa tərəfdir, ne qoymaram ki Qarabağ qalsın və sizin o qoymaram sözü bizim Azərbaycan övladları doğrudan da layiqə yerinə yetirlər. Amma maraqlıdır, görəsən bu günkü gün oradan gələn 3-4 dənə o raketi, bu sərhəd qoşunları hardadırlar, ölmüşsüzsüz. Birdən sabları yaşayış məntəqələrinə dəydi, məktəblərə dəydi, bağçalara dəydi. Bəs Zakir Həsənov, sən indi bu günləri müharibəni bütün kontrarit edirsən, ola bilər sənin hər dəqiqə sərhəddə baxa bilmirsən. Bəs sən o mavinin erməni törəməsi faktiki bu günləri işlədi. Nəcməddin Sadıq hara baxır? Heç olmasa özü qanı, özü nəsli erməni olsa, onun adı ilə familiyası Azərbaycanın ad familiyasıdır. Heç olmasa ona layiq bu şərəfsiz köpəoğlu qoymasın. Radarlar nə üçün sərhədlərdə? Onu da İlham Əliyev oturub radarları gözləməlidir. İndi deyəcəklər Maksudin İlham Əliyevi tərif edir. Qətiyyən yox. Bu kişi indi gündə durub radarları da nəzərdə götürməyəcək ki. Mən necə ilk gündən demişəm ha. Mənim ordumla qurban olum ordumu. Ordumun sayəsində Qarabağ alırsa və eləcə də ordumun sayəsində biz Qarabağ alırsa İlham Əliyevə nə deyə bilərəm? Sağ olsun. Bir prezident kimi bir dənə sadəcə deyirəm ki, sağ olsun. Doğrudan da sözün üstündə durdu. Nəcməddin Sadıq kimi şərəfsiz, biqeyrət oğraçlar bizim sərhədlərdən uçmamalıdır onların atdığı xırdaxuruş raketlər. Bunu nəzarətdə saxlamalısınız. Bəlkə də izləyicilər yenə başlayacaq ki, sən qaçmışsan, orada dayanmışsan. Xeyr, mən bu danışığımla, bu videomla səmimi bir Allah bilir, səmimi niyyətlə deyirəm ki, kaş bu günləri əfəriyəydi, deyə daha çıxın gəlində. Onda yer mən evimə geçseydim, mən şərəfsiz olardım. Mən elə promo gedib Qarabağda, doğrudan da torpa, mən bu günləri o bayrağı qaldıranda Cəbrayıldı, mənim gözlərim de oldu. Mən istəyərim kəndi sadıqların yanında olum. Sağ olun izləyicilər. Sonda yenə bu trollara deyirəm. Kim nəyə qadirdir? Allah göydən baxır. Kim ki kimə yalandan danışır, şər atır, Allah bəlası versin. Sağ olun izləyicilər.